Artıq bıçaq sümiyə dirənibdir. Bakıda fəallar 14 may tarixində ciddi etiraz aksiyası, yürüş mitinq təşkil ediblər. Xahiş edirəm videonu bəyənin, paylaşın, daha çox insan izləsin və bu prosesə, bu aksiyaya, mitinqə çox insan cəlb edilsin. 14 may 2022-ci il tarixində saat 15:00-da Fəvarələr meydanından, yəni ki, Torgova adlanan yerdən başlayaraq Daxili İşlər Nazirliyinin qarşısına doğru dinc etiraz yürüşi təşkil edəcəkdi və təşkilatçılar hər kəsi bu yürüşə dəvət edirlər Mən olduğu kimi elanı sizin diqqətinizə çatdırıram. Biz ictimai-siyasi fəallar, jurnalistlər, vətəndaş cəmiyyəti nümayəndələri son zamanlar Azərbaycanla tanınmış ictimai-siyasi şəxslərə qarşı törədilmiş cinayətlərə, artan zorakılığa və cəzasızlığa etiraz edirik. Tofiq Yaqublunun polis bölməsindən çıxarılaraq fəhlicəsinə döyülməsi, jurnalist Əvəz Hafizlinin xüsusi amansızlıqla qətlə yetirilməsi, Samir Aşurov və digər mühacirlərin ölkəyə deportasiya edildikdən sonra işkənçiyə məruz qalaraq həbs edilməsi, Bəxtiyar Hacıyevin oğurlanaraq insan layaqətini alçaldan rəftara məruz qalması, jurnalist Aytəm Məmmədovanın soyuq silahla özünü və azyaşlı övladını ölümlə hədələnməsi və digər bir çox fərdi şəxslərə qarşı ictimailaşdırılmamış təhdidlərin olması, hüquq mühafizə orqanlarının bu cinayətləri araşdırmaması onu göstərir ki, bu cinayətlər sistemli xarakter daşıyır. Hesab edirik ki, bu cür cinayətlər son deyil və cəmiyyət olaraq etiraz etməsək daha ağır cinayətlər, o cümlədən siyasi qətillər baş verəcək. Biz bu qorxunc hadisələr zəncirini dayandırmaq tələbi ilə 14 may 2022-ci il tarixində saat 15:00-da Fəvarələl meydanından başlayaraq Daxili İşlər Nazirliyinin qarşısına doğru dinc etiraz yürüşü təyin edəcəyik. Dəyərlilər həm vətənlər, xahiş edirəm bu məlumatı yayım, paylaşın və kimin imkanı varsa iştirak etsin. Azərbaycan da haqsızlığa və xalqa qarşı işlędilən zülmlərə qarşı artıq birləşməyin və etiraz etməyin zamanıdır. 14 may tarixində Fəvarələl meydanında 15:00-da. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.